Son günlər ölkədə sanki yaz havası hökm sürür. Qışın oğlan çağında havaların belə mülayim keçməsi narahatlıq doğurur. Ekologlar deyir ki, havaların bu cür isti keçməsinin əsas səbəbi cənubdan Azərbaycana daxil olan isti hava dalğasıdır və bu proses hər 34 ildən bir təkrarlanır. Nə qədər El Niño cərəyanı varsa, bəli, normaldır. Külək görürsünüz ki, bu havada qar ya cənub küləyəsi, ya cənub şərq, ya cənub qərb. Deməli, orayla əlaqədardır. Sakit okeandan, Atlantik okeandan, Hindi okeandan. Oradan əsir külək. Ona görə də havalar istidir. Çünki oralar istidir. Yaxın 2 gün ərzində, fevralın 10-u və 11-də Bakıda Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu günorta saatlarında 14-19 dərəcəlik isti olacaq. Bölgelerdə də yağmursuz hava şəraiti proqnozlaşdırılır. Şərq küləyi əsəcək. Havanın maksimal temperaturu aran rayonlarında 17-22, dağlıq ərazilərdə isə 7-12 dərəcə isti olacaq. Belki yaxın 2 gün ərzində ölkə ərazisində hava şəraitində mühüm bir dəyişiklik gözlənilir. Həkimlər isə deyir ki, qışda belə hava şəraiti insan sağlamlığına təsirsiz ötüşmür. Son zamanlar yayılan xəstəliklərin əsas səbəblərindən biri də elə budur. Anormal hava şəraitində insanlar düzgün qidalanmadığı üçün, düzgün geyinmədiyi üçün, yetərincə maya qəbul etmədiyi üçün immun sistemi də zəifləyir və virus infeksiyaları daha da başalıb gedir və ağırlaşır. Orqanizmdən tamamilə yəni müalicə olunub çıxmır və təkrar-təkrar ağırlaşmaları müşahidə olunur. İsti havanın bir neçə gün də davam edəcəyi gözlənilir.